Baxın, gəlin belə mental biliriz xüsusiyyətlərimizi. Halkı o qədər sındırıblar. İcazə versin, mən bu 5-5 mental xüsusiyyətimizi deyim, sonra təbii ki, xalqı sındırıblar. Mən bir sözümü 200 ildir bu xalqı sındırırlar. Rus imperiyası bura gələndən bu xalqın sınması var. Sergey Mironoviç Kirov'u getirip başımızı üstüne koyandan. Ama 30 Vladimir... ildə xalqın sındırılması çok dəhşətli. Tamam, devam edelim. Mən deyirəm ki, yana mən proses, ama bu mentallığımızı sındırmalar nəticəsində ola bilər. Son 200 ildə ki, seçim. Nə deyirlər? Bax, bizim analarımız, nənələrimiz. Yəni, nənələrimizin də böyük taksiri var, mən istedim. Nənələr uşağında ona deyirlər ki, kişi çox danışmaz. Deyirlər mi nənələr? Kişi çox danışmaz. Nənələr, indi danışmayan kişiləri görürsünüz. Narazı deyirsiniz ki, bu danışmırlar. Rahat da otururlar yerlərində. Bir. Sonra deyiblər ki, babalar deyib indi. Keçirəm babalara. Deyiblər ki, danışmaq gümüşdür, danışmamaq qızıldır. Babalar danışmayan qoyundur. Bax, danışmır, məliyir yaxşı. Yəni, kim danışır o demagogdur? Gümüşdür. Yəni, görür ki, danışmamağı sonra bunun nəticəsində toplum, nənə baba bunu deyən nəsə toplum deyir ki, əşit, danışmağın nə xeyri var ki? Qardaşlar, danışmağın xeyri yoxdursa, danışmamağın dəqiq xeyri yoxdur. Yəni, bu adi insanın məntiqdir. Məntiqi itirə bilərsinizmi siz? Amma baba nənə belə deyəndən sonra toplum da məntiqi itirə bilər. Deyir, danışmağın xeyri yoxdur. Adam elə hiss edir ki, danışmamağın xeyri var. Yəni, bu, divarın yəni xeyri var. Bu danışmır. Yəni, və yaxud da mənim ayağımdır. Görürsünüz, baxır mənə. Danışmır da onun bir xeyri var. Bu mental xüsusiyyətlər. Digər mental xüsusiyyətlərimiz, axırıncı, ikincisini sayacağım sizin üçün. Üçünü artıq saydım. Siyaset çirkab bir şeydir. Oraya bulaşmaq olmaz, bəli. Mən ora bulaşa bilmərəm. Qardaşım, sən heç siyasətdən anlayışın var mı? Heç bulaşa da bilməzsən. Əslində, siyasət ən gözəl sənətdir. Təbii, siyasət istədiyi istəmədiyimiz nə fizika, nə astronomiya, nə də riyaziyyat milləti qurtara bilmir, xilas eləyə bilmir. Yeganə elmdir ki... İdarə etmə sənəti. Bəli, milləti qurtara bilər. Dörd, saydıq, bir də bir xüsusiyyətində, mentallığımızda bir çox rəzil xüsusiyyətində olur ki, əşi, bizlik deyirik, biz kimik ki, siz əl heç kimsizsə, onda niyə yaşayırsınız? Sizlik də, əziz dostlar.